Ben şahsiyete perestişliğin aleyhindeyim. Ancak hiçbir cemiyet şahsiyetsiz yaşayabilmez. Cemiyette hamı bir boyda olabilmediği kimi, hamı bir çekide olabilmediği kimi, hamının sifati eyni olabilmediği kimi, hamının ağlı da eyni olabilmez. Hamının siyaset sahasında biliği, bacarışı, başarışığı, serştesi eyni olabilmez. Biz ülkemizi dünyada tanıttırabilmişik. Beynəlxalq tədbirlərin keçirilməsi, Avropa oyunları, İslam həmrəli oyunları, Formula 1 yarışları, siyasi, humanitar tədbirlər Azərbaycanı dünyaya təqdim etdi. Bununla paralel olaraq xalqımızın qonaqpərvərliyi, gözəl iqlim, təhlükəsizlik, gözəl infrastruktur, şərait, tarixi abidələrimiz Azərbaycanı sürətlə inkişaf edən böyük turizm mərkəzinə çevirir. Və əlbəttə bu ölkəmizə valyuta gətirir, bu ölkəmizi daha da gücləndirir və minlərlə bu sahədə iş yerləri yaradılır və yaradılacaqdır.